Rənglərin insan həyatı və psixologiyası, fiziologiyasına özünəməxsus təsiri var. Biz rənglər aləmində yaşadığımızdan hər birimizin də sevimli və sevmədiyimiz rəngi var. Elmi araşdırmalar sübut edib ki, insan görmə orqanı vasitəsilə 180-ədək rəng tonunu və onların 10 mindən artıq rəng çalarlarını fərqləndirməyə qabildir. Hər bir rəngin özünəməxsus xüsusiyyətləri var və onlar barədə bilmək çox maraqlıdır. İnsan hansısa rəngin təsirindən xəstələnə və ya sağala, uğur qazana və ya uduza bilər. Sübut olunub ki, qadın və kişilərin rəngləri qavramasında fərq mövcuddur. Qeyd edək ki, rənglər və onların xüsusiyyətləri haqqında ayrıca elm sahəsi də var və koloristika adlanır. ABŞ-ın Pantone Tədqiqat İnstitutu 2020-ci ilin əsas rəngini seçib. Bu ada klassik göy rəngi layiq görülüb. Məlumatda qeyd olunur ki, bu rəng ölümsüz və sakit çalardır. Alatoran səma haqqında düşüncələr sövq edir. Bu rəngin moda, poliqrafiya, interyer dizaynı, reklam, kino və s. təsirini göstərəcəyi deyilir. Amerikalı mütəxəssislər qeyd edir ki, klassik göy rəngi daimilik və əminlik ifadə edir. Həmişə etibar edə biləcəyimiz təmiz və etibarlı rəngdir.